Hörmətli izləyicilərim, gəlmişəm Şamaxı şəhərinin Çuxuryurd kəndinə. Gör sizə nə təqdim edirəm. 42 sotun üzərində bir yox, iki yox, üç yox, 5 dənə villa təqdim edirəm. Bir həyətdə amma ayrı-ayrı möhtəşəm bir şəhərcik təqdim edirəm. Çuxuryurdun tam mərkəzidir bura. Biriqolu yol deyirlər. Ana yoldan 50 metr ikinci həyət. Bura ikinci evin həyətidir. Orada da böyük setkası var, yəni çox möhtəşəm bir setka. Burada verandasıdır. Üçüncü villaya dəvət edirəm. Bura isə təkcə 18 sotun üzərindədir. Hörmətli izləyicilər. Burada olmayan ağac yoxdur. Hər cürə bar verən adam özünü burada indeyski hesab edir. Dəyərli izləyicilər. Bura mətbəxidir. Sonda nə deyə bilərəm sizə? 42 sotun içində hamısı bir yerdə 850 min manata satılır. Sizin də Şamaxının Çuxur yurdunda Windows mənzərəli yerdə villanız olmasını istəyirsinizsə, əlaqə nömrəsinə zəng eləyin. Sağ olun, var olun.